Mədəniyyət Nazirliyi bərbat bir vəziyyətdədir. O Doğru. sahə demək olar ki batıb və darmadağın olubdur. Bundan əvvəlki nazir Abbasovun da burada dənarası böyük xidmətləri var. Və indiki nazir isə ən uğursuz nazirlərdən biri oldu. Mən onun işini Şuşada bu ilin may ayında təşkil olunan Xarı Bülbül festivalının ikinci bölümündə gördüm. Təşkilatçılıq. Fiyasko. Doğru. Çox narazılıqlar var idi. Hamı da deyirdi o zaman. Mən əminəm ki, orada prezident də narazı qaldı. Biz oradaydıq. Prezident də oradaydı və biz onu gördük. Sırım sıxlam, hər kəs İslam. Yağışın altında. Bir çadır qurma, hava. Bilirsiniz, hava proqnozu elə bir proqnoz növüdür ki, 10 gün əvvəldən bilmək olur ki, filan yerə yağış yağacaq, qar yağacaq və s. Öncədən biz bilirdik ki, yağış yağacaq. Mən məsələn 3 dənə çətir götürmüşdüm. 3 çətir. Və onu dostlar, sonra bəlli oldu ki, orada çətir verirlər. Sonra bəlli oldu ki, çətirlər insan sayından azdır. Çatmır. Geri zəkalı. Bir çətir nədir ki, onu alıb nazirliyin. Ən qədər də Seviş xanım, büdcədən 100 minlərlə pul ayrılmışdı. Sərf olunmadı. Sonra bizi avtobusla çıxdı getdi. Bizi cıdır düzündə, yağışın altında. Onunla bağlı kadrlar da var. Bizim rejissorlar onu sürətlə tapa bilsəydilər, o kadrlarla piyada siz gəlirdiniz, mən hatırlayıram. Jurnalistlər, nəinki məni, bütün jurnalistlər, yaşlı, cavan, bütün deməli professora, hər kəs yağışın altında biz 3 kilometr yağış cıdır düzündən köhnə avtovağzala qədər. İndi Qoçat restoranı yerləşir. Oraya qədər yağışın altında gəldik. Bir dənə maşın göndər. Nə qədər zəng elədik, nə qədər göndərdik. Tam praval idi. Bütün əhali orada yağış festivalı idi elə bil ki, kim daha çox istana bilər. Və gəldik Qoçat restoranına, bizi buraxmadılar ki, burada ancaq xarici qonaqlar üçün Mədəniyyət Nazirliyi yemək təşkil edir. Anar müəllim deyib, heç kim buraxmayıb. Ay, olar mı belə, biz yağışda islanmışıq, bizi niyə çağırmısınız? Tamam, öz hesabımıza yemək yiyək. Yaxşı ki, restoranın rəhbərliyi bizi tanıdı, bir otaq verdi, əynimizi bir təri dəyişdirdik, quruduq, qurutduq özümüzü, bir tikə yemək yedik, çay içdik və s. O vaxtdan mən bir status yazmışdım ki, qurban olsun Şuşaya bunlar. Yəni, Şuşada yox, başqa yerdə yağışa düşsəydik, biz onun gözünü çıxartmış olardıq, amma keşkə çıxardaydıq həmin vaxtı. Və o vaxtdan biz bildik ki, bu qabiliyyətli adam o mədəniyyət sektoruna rəhbərliyə bilməm, onun özünün mədəniyyəti yoxdur. Adamın mədəniyyəti yoxdur. Və nə mal oldu, necə gəldi, necə getdi, o bilinmədi. Mədəniyyət Nazirliyi böyük bir qalxınmaya möhtaçdır, yaxşı bir kadra möhtaçdır və o kadrların, o kadrı gözləyir mədəniyyət sahəsi. Ən həssas sahədir.